İsa İsmailzade, gözləyin, dünyaya qayıtmağım var. Bu dünyaya bir də qayıtmağım var. Qəbrimin üstündə bitən gülləri. Uyumuş, soyumuş torpağı daşı, ölüm sükutundan oyatmağım var. Bilmirəm çiçəklə, bilmirəm otla, bilmirəm ağaçla, yoxsa bulutla, dağları yerindən oynadıb gələn dəli qışqırıqla, yoxsa sükutla, deyə bilmərəm. Apardım özümlə öz dünyamı mən, ulduzlu göyləri, ayı, günəşi, ilğımlı çölləri, təpəlikləri, dağları, düzləri, biçənəkləri, son gündə, son anda, son saatımda apardı gözüm. O günü, o anı, dəqiqəni də apardım özüm. Səsləri, sözləri, pıçıltıları, kür tərəfindən gələn uğultuları, mikrofon qulağım yazdı apardı. Gecəli gündüzlü ömrüm boyunca kürün uğultumu məni çağırıb, suyun şırıltısı məni çağırıb, məni haraylayıb qara yazıdan, mən də yuxularda hey uça-uça getmişəm ora. İlğımlar çağırıb məni uzaqdan, yəhər bel ilğımlar, kəhər ilğımlar, qara yel ilğımlar, ağ yel ilğımlar. Bilmirəm, onları kimlər azaldıb, çağırıb düzlərdən, qara yazıdan. Kürün uğultusu aparıb məni, suyun şırıltısı çəkib aparıb, sehirli ilğımlar əleynəməklə aparıb yaxama, çöküb aparıb. Məni bu dünyaya bir də yenidən, bəlkə o uğultu gətirə bildi, bəlkə o şırıltı gətirə bildi, bəlkə o ilğımlar sehirli yolla məni bu dünyaya ötürə bildi. Nəsə, ürəyimə damıb bilirəm, bəlkə də yüz ildən, min ildən sonra, milyon ildən sonra nə bilmək olar, nə vaxtsa dönəcək ömrün illəri, nə vaxtsa dönəcək ömrün illəri.